Şabran şəhərinin Borbor kəndi var. Şəhid oldu. Gəlib orada mən şəxsən həmin icra başçılarının yanında öz sözümü onlara çatdırdım ki, baxın, utanın, görün siz şəhidi hansı qapıdan çıxarırsınız? Hansı qapıdan şəhid çıxarırsınız? Utanmadınız dedim. Baxmadınız bu evin vəziyyətinə, divarlar dağılır. Ona nə dedin? Heç nə, heç elə bir heç sözü eşitmirlər, qulaq ardına vururlar. Nə deyəcəklər? Onların üzə boynu yoğunlayıb, qulaqları eşitmir. Sumqayıt şəhərində yaşayan Sayət Qurbanova dövlət idarələrindən və ələl xüsusda Sosial Müdafiə Fondundan şikayətçidir. Vətəndaş bildirir ki, sosial müavinət almaq üçün dəfələrlə Sumqayıt Şabran rayon sosial fonduna olsalar da, bugünə kimi problemləri əvvəlki kimi, yəni həll edilməmiş olaraq qalıb. Müsahibimiz həmçinin onu da əlavə edir ki, fondun çağrı mərkəzinə dəfələrlə zəng etsələr də heç bir şəxs tərəfindən telefon götürülməyib. Daha ətraflı video müraciətdə. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə heç bir məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq. Mən Qurbanova Sahiyyət, Sumqayıt şəhərində Kimyaçılar qəsbəsində yaşayıram. Necə dolanışıq xala? Dolanışıqımız bala, keçən ildən heç yerdə işləmirik. Bazarda alver eləyirdim, göyərti satırdım, ailəni dolandırırdım. 5 evlad anasıyam. 190 ayrıldı, heç birimizə düşmədi, nə evladlarıma, nə özümə. 21 yaşın içində xəstə evladım var, əsəb xəstəsidir. Heç yerdə işləmir. Heç bir imtina da gəlmədi. Məşğulluğa getdim, heç bir səs soraq verilmədi. Yardıma müraciət elədim, heç bir yardım gəlmədi. Evladlarımın heç birinə yardım düşmədi. Yəni, bugünə kimi dövlətdən, hökumətdən heç bir şey almamışam. Qırılan da kasıbın balasıdır. Acından ölən də kasıbın balasıdır, vətəni müdafiə edən də kasıb balasıdır, pis vəziyyətdə yaşayan da kasıb balasıdır. Baxılmır, hara müraciət edirik, heç kimə kömək yox, yardım yox. Bilmirəm, bir neçə yerdən sonra bu dövlətə kasıb balası lazım olacaq, olmayacaq. Mən bilirəm ki, necə vəziyyətdə evlad böyüdürük. 4 oğlan nəvəm var yenə də. Yenə gələcəyin əskəridir, gələcəyin köməkçisidir, heç bir yerdən yardım yox. Yəni, hərə müraciət edirik, baxan yox, yardım yox. Hala müraciət edəmişsiniz, bax, məsələn? Yəni, məşğulluğa, 60 yaşında qadınam, xəstə adamam, məşğulluğa getmişəm, Sumqayıt məşğulluğuna da getdim, özüm Şabran qeydiyyatındayam, oranın da məşğulluğuna getdim, icra hakimiyyətinə getdim, qəbul eləmədilər, məşğulluğda da dedilər, baxarıq, kənd sovetində də oldum, biz də kənddə baxırıq, elə bil. Orada da müraciət elədim, dedi, ehtiyacı olanlara sosial yardım verilir. Baxdım ki, orada sosial yardım kimlərə gəlmişdi, harada vəzifədə işləyənlər, harada şəxsizə, heç o yüksək mənfəətli, yüksək yerlərdə işləyən vəzifəlilərə yardımlar gəlib, onlar, kişilər yardım aparanda mən özüm gülməyim gəldi. Dedim, yəni onların heç bir nəyə ehtiyacı olmuyor. Bunlar nətər bu yardımı götürməyə? Qeyrətlərlə soruşdurur ki, evlərdə ac ailələr, imkansız ailələr, kirayə verməyən ailələr, verə bilməyən ailələr hamısı tökülüb qalıb. Mən bilirəm ki, kasıbın içində, ərazisində mən yaşayıram, nələr çəkir, nələr görür millət. Nə bilim, yoxdur, heç bir yerdə dövlət baxmır, heç bir kasıba baxmır. Ancaq çalışır ki, kasıb qırılsın, azalsın. Bəs 5-10 ildən sonra bu vətəni kim qoruyacaq? Hansı kasıb balası qalacaq ki, çıxıb vətən qorusun? Kim verəcək balasın? Kim razı olacaq? Bundan belə. İndi deyirsiniz ki, 190 manat da ala bilməmişsiniz, iş yerdə bağlıdır. İndi bugünə kimi nəyinə dolanırsınız? Sürünmüşük. Evdə nəyim var dəmirdən, dümürdən, köhnədən, yığılan. Allah ki, evimə mən məcbur et qarşısında alminum məftiləri söküb satmışam. Evimdə mis məftiləri söküb satmışam. Evimin köhnə əşyalarını satmışam. Neyinim, bu yaşımda hara getməliyəm, kimə ağız açmalıyam? Dövlətimə ağız açdım, o da baxmadı. Bundan sonra kimə ağız açaq? Hara müraciət edirik, deyir, get özün, baxarıq. Yola verir, göndərir. Baxan yoxdur, artıq heç kimə inanmırıq, heç kimə inanımız qalmıb. Sosial müdafiə fonduna müraciət eləmişsiniz? Getmişəm. Getmişəm, rayonun sosialına da getdim, bura Sumqayıtda da, indi düzdür, rayon qeydiyyatındayıq, burada 14 ilə yaxındır, burada yaşayıram, evladlarım yanımdadır, yaxındır, burada 5 evladım, 8 nəvəm var, heç birimizə yardım görürüm. Yəni, yardım olmadı. Nə 190 gördük, nə bir yardım gördük. Xəstə bacım var, o da kirayələrdə qalır, ağır vəziyyətdədir, qaraciyyər, hipotetçiyə qaraciyyər xəstəsidir. Ona da bir yardım gəlmədi, heç bir köməkli 190 onun da balalarına verilmədi. Yenə də bir bacım var, o da kirayələrdə qalıb, onun da evi
uçuruma düşdü rayonda, geldi qaldı küçələrdə, çox vaxt mənim yanımda qalır. Onlara da 190 düşmədi. Ümumiyyətlə 190 kimlərə verilmədi biz başa düşə bilmədik. Kimlərə verildi bilmirsiniz. Hədi kimlərə verildi, kimlərə verilmədi, niyə belə oldu? Niyə belə kasıblara düşməyib imkanlara düşdü? Mən şəxsən poçta, şəxsən banklərin qabağında yardım alanları gördüm, gözümə inanmadım. Xarici maşınlardan düşüb gəlir, yaxşı belə geyimli keçimli xanımlar gəlir, 190 alır. Yaxşı belə baxırsan vəzifəli şəxslər, vəzifəli olanlar gəlir, 190 aldılar. Qoçayıb 190 aldılar. Ancaq orada boynu bükük. Köhnə əyin başla gələn, cındır paltarda gələnlər kart ala bilmədi, 190 ala bilmədi. Sizin adamlara nə gəldi imtina müraciətdən sonra? Heç bir imtina, nə qızlarıma, nə oğluma, nə balaca xəstəmə, heç bir imtina gəlmədi. Yox, heç biri var, gəlmədi. Müraciət eləmişdiniz. Elədik, hamısı yazdıq. Nə yazdılar? Getdim, inanmadım uşağa, getdim mən özüm məşğulluğa. Baxdı, dedi ki, gedib. Sizdən məlumat gedib. Ancaq mən dedim, bəs gəlmə baxın, nə imtina gəlməyib, ya nəyə düşmür gəlməyib. Dedi onu ancaq 142 ilə dedi, neynə məraqla. Orada zəng elədi, zəng elədi, kontur gedir, cavab verir. Düşə bilmədim. Danışan yox. Yox, dəfələrlə zəng elədi, dəfələrlə cavab verilmədi. Saatlarla konturum getdi. Mənə kontura haradan pul tapım? Hara gedirsən, atıb bu nömrəyə zəng eləyirsən, nömrə zanit gedir, ya çağırır, konturun gedir, cavab verən yoxdur. Mənə getdi. Mən hara gedim? Nə, hara müraciət edək? Heç bir. Ancaq indi 5 il, 10 ildən sonra bir hadisə olsa, yenə kasıbın balasını gəlib mənim balamı aparacaqlar. Bizimkilər gedəcək. Hansı var onun balası? Şəhid oldu. Hansı kasıbın balası? Hamısı gedən kasıb balası. Mənim əmin nəvəsi, evin tək uşağı. Evinə baxırsan, tevlə, mal tevləsi ondan yaxşıdır. Şabran şəhərinin Borbor kəndi var. Şəhid oldu. Gəlib oradan, mən şəxsən həmin icra başçılarının yanında öz sözümü onlara çatdırdım ki, baxın, utanın, görün siz şəhidi hansı qapıdan çıxarırsınız. Hansı qapıdan şəhid çıxarırsınız? Utanmadınız dedim. Baxmadınız bu evin vəziyyətinə. Divarlar dağılır. Ona nə dedilər? Heç nə. Heç sözü eşitmirlər. Qulaq ardına vururlar. Nə deyəcəklər? Onların boynu yoxunuyub, qulaqları eşitmir. Mən qorxmuram. Gəlib bugün aparsınlar məni. Heç nədən qorxmuram. Mən yaşadığımı yaşamışam. Mən de balalarımın həyatı üçün qorxuram. Evlatlarım üçün qorxuram. Bundan sonra necə yaşayacaq bu dövlətdə? Bu vətəndə necə? Mənim kiçik qızım burada yaşaya bilmədi, başını götürdü, iki yetimdən çıxdı getdi Türkiyə. Türkiyədə yardımını da alır, hər bir tərəfdən yardım da olunur, köməkli deyilənir. Və niyə elə o 80 milyon əhalisinə yardım edə bilir? Bizim 10 milyon əhaliyə bu qədər varımız, dövlətimiz, sərvətimiz olur, Azərbaycan kömək eləyə bilmir? Harada yatıb Azərbaycanın o boyun yoğunları? İcra başçıları, yüksək vəzifədə oturanlar, oğlanlar gündə bir maşın dəyişir, qızları haralarda gəzir. Hara baxırlar? Kördü gözləri, görmürlər millət nə vəziyyətdə yaşayır, sürünür. Lazım olanda kasıbın balasını axtarıb tapırlar, tez tapırlar. İndi bugün də tapın da kasıbın balasını. Ay imkanlılar, ay vəzifəlilər, ay icra başçıları, ay yuxarı vəzifədə çalışanlar. Bugünkü gündə axtarın tapın kasıbın balasını. Bugünkü gündə kömək olun ki, sabah sizin oğlanlarınıza kömək olsun. Sizin oğlanlarımız yeyib yatanda bizim balalarımız gedib oran vətəni qorusun. Yaşı söhbət. Bir əlaqə nömrəsi verin, bəlkə sizə kömək edən ol. Əlaqə nömrəm 050-648-39-72. Hal-hazırda məsələn köməyə ehtiyacınız var? Daha köməyə ehtiyacım var, evladımın da köməyə ehtiyacı var. Xəstəsidir. Özümün də ehtiyacı var, qızım ayrılıb. Aliment ala bilmir, onun da ehtiyacı var. Neçə illərdir aliment ala bilmir, onun da ehtiyacı var. Yaşaya bilmirəm. Mən bu dəqiqə qaz pulun tam ödəyib evdə soyuqdan əsirəm. 230 manat pensiya alıram, o da telefona, qaza, işığa, suya, xəstə uşağıma gedir. Mən onu ilə necə qaza, qamdala çatdıra bilmirəm. Həqiqətən çatdırmaq olmur. Bir mən deyiləm, məni kimi yüzlərlə belə kasıb ailələr elə bu kimyaçıların özündə var. Baxan yoxdur, yardım eləyən yoxdur. Eləyən ancaq kasıblardır. Kasıb başa düşür. Bir-birin başa düşür. İmkanlı tərəfdən heç yerdən yardım görmürəm. Yəni, mən də qorxmuram, çəkinmirəm. Adım, familiyam Qurbanova Sahiyyət, Zərbalı qızı. Özüm kimyaçılarda yaşayıram. 14 ilə yaxındır buradayam. Evimiz o zaman prezidentin qərarı ilə
torpağımız plana gitti, göl düştü, ona göre çıkarmamızı töktüler çöle. 6800 dolar puluyla gelip burada bir töl alıp yaşayış yarattık. 5 evladım bir Şabran'da göle düştü, takta körbüye. Göle düştü, bakan yok, derdimde 6800 dolar puluyla geldim ben. Burada bir tövle taptım aldım. Onunla da yığdım balalarımın başıma. 5 evladımız, bir özüm. Yani yoktu. Yani uşaklarım yok, ayrılmışam, çoktan ayrılmışam. Uşaklarımdan özüm büyütmüşem. Özüm yani yer bir yerlemişem. Neç oğlum var? 2 oğlum, 3 kızım var. Bir ha, büyük oğlum Fəhlədir Dərnəgül bazarında. Yani əzab əziyyətlə çörəyin qazanır. Onda heç şəraiti yaxşı deyil. Yani iki uşağı var. Yani hamısı da, hamısı şəraitsiz bir yerdə. Mesela büyük kızımdır, o ailəlidir. Kızımın biri buradan Azərbaycandan nifrət elədi getdi. Nifrət, heç nə ala bilmədi, dolana bilmədi. İki yetimin götürdü, çıxdı getdi. Hal-hazırda Türkiyədədir. Yani orada indi dövlət yani baxır da yardım, özü də xəstəyə baxır. İki dənə yaşlı adama bax, ailəyə baxır. Onunla iki yetimini saxlayır. Yani burada heç bir yardım, heç bir ümid, şikayet de elədi, baxan olmadı. Heç aliment ala bilmədi, sosialı ala bilmədi. Dəfələrlə uşaqlarım sosiala müraciət elədi. Nə oğlum, nə qızlarım, heç bir ala bilmədi. Xərç çəkdi, sosialı düzəltdi, ala bilmədi. Hələ bugünə kimi bizim evimizə bir manat dövlət yardımı gəlməyib. Nə evlatlarıma, nə özümə. Yenə də 4 dənə oğlan uşağı böyüyür evimdə. Nəvəm böyüyür, 4 qız, 4 oğlan. Onlar da devletin evi. Bir yerde yaşıyorsunuz. Yok, ayrı ayrı da. Evlerimiz ayrı. Yani komşu yok. Bir, yakında hamımız bir yere yığılmışız. Yani komşu yok. Onunla böyle yani sabah devletin evladı da. Bu uşaq pul almırıq, yardım almırıq, sosial almırıq. Sabah bir şey olsa diyecek devletin. Evlat devletindir. Uşaq devletindir. Ve devlet ne inir benim uşağıma? Devlet ne yaradır, ne verir benim uşağıma? 4 tane pəhləvan oğlu yetiştirirəm yine. Nəvə yetiştirirəm. Devlet ne inir bunlara?